İkinci Dünya Müharibəsinin gedişini dəyişən Lend-Liz qanunu bu dəfə Ukraynaya tətbiq edildi. Əgər bu qanun 1941-45-ci illərdə SSR-nin dadına çatmışdısa, bu dəfə Rusiyanı çətin vəziyyətə qoya bilər. Sənəd Amerika Birləşmiş Ştatlarından Ukraynaya böyük məbləğdə və sayda silah tədarükünü və digər yardımları nəzərdə tutur. Bu isə o deməkdir ki, Bidenin bu qərarı ilə Amerika Birləşmiş Ştatları Rusiya-Ukrayna müharibəsinə daxil oldu. Bundan sonra nə olacaq? Qərar Rusiya-Ukrayna müharibəsinin gedişini necə dəyişəcək? Nərmin Nurəddin qızının sujeti. ...1941-ci il İkinci Dünya Müharibəsi, 2022-ci il Ukrayna-Rusiya münaqişəsi, 81 il sonra Lend-Liz qanunu tarixində ikinci dəfə tətbiq olunur. Bu dəfə qanun Ukrayna üçün qüvvəyə mindi. Prezident Biden üçün isə hər şey plan üzrə gedirdi. O qanunu imzalamaq üçün xüsusi tarix də seçmişdi, 9 may. Bu o tarix idi ki, faşizm üzərində qələbənin il dönümü qeyd olunurdu. Bu dəfə Birləşmiş Ştatlar hədəfinə çatmaq üçün ən güclü həmlələrindən birini etdi. Mən Ukrayna hökumətini və Ukrayna xalqını öz ölkəsini müharibədən qorumaq üçün apardıqları mübarizədə dəstəkləmək səylərimizdə daha bir mühüm aləti təmin edən qanun layihəsini imzalayıram. Lend-Liz borc və kirayə verilməsi mənasındadır. İlk dəfə 1941-ci ildə Birləşmiş Ştatların prezidenti Franklin Roosevelt tərəfindən nasist Almaniyasına qarşı SSR-i, Böyük Britaniya və onun müttəfiqlərinə yardım məqsədi ilə imzalandı və qələbədə mühüm rol oynadı. Rusiya bir mesajdır ki, Ukrayna cəmiyyətində bu müəyyən bir coşku yaradacaqdır. Rusiya cəmiyyətində isə əksinə ruh düşkünlüyü yaradacaqdır və göstərəcəkdir ki, vaxtı 40-45-ci illərdə onlara yardım edən proqram hal-hazırda onların tam əleyhinə işləyir, Ukraynanın xeyrinə işləyir və burada simvolik mənası və əlbəttə ki, bundan doğan psixoloji məqamlar, sosial psixoloji məqamlar çox vacibdir. Ukraynada Demokratiya üçün Kredit İcari Aktı adlı bu proqramla da Birləşmiş Ştatların prezidenti artıq kongresin təsdiqini almadan bu ölkəyə birbaşa hərbi və humanitar yardımlar göndərmək səlahiyyətini əldə edir. Qanuna görə indi Ukrayna Birləşmiş Ştatlardan 33 milyard dollarlıq hərbi və humanitar yardım alacaq. Bu yardım paketinin 20 milyard dollarlıq hissəsinə isə bir çox hərbi texnika və aviasiya vasitələri, eləcə də hava hücumundan müdafiə sistemləri daxildir. Həmçinin 3-cü nəsil Abrams tankları, Bradley piyada döyüş maşınları, öz yeriyən artilleriya qurğuları, reaktiv yayılma ateş sistemləri, universal raket komanda qurğuları, Norveç istehsallı hava hücumundan müdafiə sistemi, Patriot hava hücumundan müdafiə sistemləri 4-cü nəsil qırıcı təyyarələrdə daxildir. Hətta Kongresin Nümayəndələr Palatası məbləğin 33 milyarddan 40 milyard dollara qədər artırılmasını təsdiqləyib və prezidentə göndərib. Bu, eyni zamanda Amerikanın hər halda bu səfər rəsmi olaraq Rusiya-Ukrayna müharibəsinin tərəfi kimi çıxdığını da bəlkə də demək mümkündür. Çünki bundan sonra artıq Ukraynanın bütün silahını, yəni bütün yox deməyim, belə də yəni müxtəlif növ silahları Amerika tərəfindən birbaşa təmin olunacaqdır. Eyni zamanda nə qədər silahı hansı müddət ərzində təhvil veriləcəyi yenə Amerika administrasiyasının mülahizəsindədir. Böyük ehtimalla bu dərhal böyük miqdarda silahı deyil, verməyəcəklər, zaman ərzində müxtəlif növ silahlar veriləcəklər. Biz Kiyevdə Amerika Müdafiə Nazirliyinin bizim məqsədimiz Rusiyanı zəiflətməkdir dediyini eşitmişdik. Hər halda bu silahların verilməsi də həmin məqsəd istiqamətində həyata keçiriləcək. Lend-Liz proqramı göründüyü kimi heç də ucuz proqram deyil. Ödənişin hansı müddətdə və necə ödənilməsi də Birləşmiş Ştatların administrasiyasının səlahiyyətində olacaq. Güman edilir ki, məbləğin bir hissəsi bağışlana da bilər. Amma əsas məsələ vacib silahların hansı mərhələdə veriləcəyi müzakirə mövzusudur. Bunlar müharibənin tez bir zamanda sonlandırılacaq. Düşünürəm ki, silah verməyəcək. Amerikanın siyasəti biraz uzun bir müddətdə Rusiyanı zəiflətməkdir. Rusiyanı zəiflətməklə də hər halda Rusiyada bir hökumət dəyişikliyi, bir rejim dəyişikliyi nail olmaq istəyirlər. Elə bir şey olduğunu düşünürəm. Yəni, Amerikada Putini bir şəkildə hakimiyyətdən uzaqlaşdırmaq istəyir. Bunun üçün də Rusiyanın xüsusilə iqtisadi cəhətdən müharibənin yayılması Əfqanistanda müharibəsində bu olmuşdu. Rusiya dövlətini kifayət qədər sarsılacaqdır. Yəni, şərt deyil o cəbhədə sarsılsın. Cəbhədə sarsılsın. Amma dövlətin iqtisadi baxımından sarsılması onun bir yerdə o çökməsinə belə gətirib çıxarda biləcəkdir. Yəni, mən düşünürəm ki, Amerikanın planı budur.
verəcək silahları da məhz bu istiqamətdə verəcək. Dünyada pulsuz nahar yoxdur. Daha çox silah, daha çox insan ölümü deməkdir. Təhlilçilərə görə Lend-Liz Ukraynanı borc tələsinə sürükləyəcək. Birləşmiş Ştatların yeni müstəmləkəsinə çevirəcək. Bu, Ukrayna üçün ciddi bir buxov da ola bilər. Ukrayna gələcəkdə Birləşmiş Ştatlardan alacağı müxtəlif silah və texnikaya görə həm əsas borcu, həm də faizi ödəməli olacaq.